Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Hər birinə və burada oturan bütün icra başçıları ki, mən təyin eləmişim hamısını. Hər vaxtınız xeyir, Kanal 13. Deməli, Qusardan sizin daimi dinləyicidir. Keçən dəfə sizə bildirmişdim ki, hər ayın axırı, deməli, Qusan Qaz İdarəsi bax, belə bir oyuna əl atıb. Deməli, bir neçə gün ayın axırına qalmış qazlar söndürürlər və həmin qaz borularını motorlarla əməlli başlı baba hava vururlar. Cəmaat da səhərdən bu saat 9-dan, səhər saat 9-dan bu vəziyyətdədir. İndi 18:48-dir göründüyün kimi, hələ də qaz gəlməyib. Amma normalca hava var orada motorların, heç qaz iyi də belə yoxdur. Deməli, plan dururlar. Mən oradan belə bir məlumat almışam. Təxminən bir ay, iki ay bundan qabaq. Orada bir işçinin mənə bildirib ki, bizdə plan doldururlar qaz idarəsinin müdiri. Bax, hal-hazırda Qusarda vəziyyət budur. Hər ayın axır qazları kəsirlər. Bax, qaz yoxdur. Amma hava var. Səhərdən axşama kimi motorla hava vururlar ki, öz planlarını doldursunlar. Bax, budur.